Hər vaxtınız xeyir olsun. Kanal Öncün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoları daha çox insana çatmaq üçün bəyənib paylaşmağı unutmayın. Bugün deputatlığa namizəd Xalid Bağırov Mərkəzi Seçki Komissiyasının binası qarşısında etiraz edib, polis tərəfindən saxlanılıb. Mərkəzi Seçki Komissiyasının bugün fevralın 17-sində keçirilən iclasında Milli Məclis fevralın 9-unda keçirilən növbədən kənar seçkilərlə bağlı şikayətlərə baxıb. Mərkəzi Seçki Komissiyası 46 sayılı Şirvan, 88 sayılı Göyçay, 12 sayılı Qaradağ, Binəqədi, Yasamal, 42 sayılı Sumqayıt 2-ci, 51 sayılı Qusar, 86 sayılı İsmayıllı, 66 sayılı Biləsuvar, 10 sayılı Binəqədi 3-cü, 9 sayılı Binəqədi 2-ci seçki dairələri ilə bağlı şikayətlərin araşdırılması üçün müvafiq dairə seçki komissiyalarına göndərilməsi barədə qərar qəbul edib. Mərkəzi Seçki Komissiyası 34 sayılı Xətai 2-ci seçki dairəsi üzrə 7 seçki məntəqəsində səs vermənin nəticələrini etibarsız hesab edib. Sədr Məzahir Pənahov bildirib ki, bugünə qədər sosial şəbəkələrdə 68 dairə seçki komissiyasının 179 seçki məntəqəsi ilə bağlı 385 video görüntü yayılıb və həmin görüntülərdən başqa video görüntülər sosial şəbəkələrə yerləşdirilərsə araşdırılmayacaq. Qanunvericiliyə görə Mərkəzi Seçki Komissiyası fevralın 29-una dək seçkilərin nəticələrini yekunlaşdırmalı və baxılması üçün Konstitusiya Məhkəməsinə təqdim etməlidir. Qeyd edək ki, bugün deputatlığa namizədlər Xalid Bağırov, Bəxtiyar Hacıyev, Nurlanə Cəlil və digər namizədlər yenidən Mərkəzi Seçki Komissiyasının binasının qarşısına gələrək saxtalaşdırılmalar haqqında şikayətlərini cavab tələb edib. Hadisə yerinə polis əməkdaşları cəlb edilib. Onlar toplaşanları dağılmağa çağırıb. Xalid Bağırov seçki nəticələrinə etiraz edən zaman mülki geyimli polislər tərəfindən saxlanılaraq naməlum istiqamətdə aparılıb. Mərkəzi Seçki Komissiyasının bugün keçirilən iclasında maraqlı hal yaşanıb. Belə ki, Fikrət Cəfərlinin iclas salından çıxarılmasına göstəriş verilib. Mərkəzi Seçki Komissiyasının bugün keçirilən iclasında maraqlı hal yaşanıb. Belə ki, 32 sayılı Suraxanı 3-cü seçki dairəsinə daxil olan müraciətin müzakirəsi zamanı deputatlığa namizədliyi qeydə alınmış şikayətçi Fikrət Cəfərli ona söz verilmədən müzakirəyə müdaxilə edib. Bu zaman Mərkəzi Seçki Komissiyasının katibi Mikayıl Rəhimov ona irad bildirərək deyib, bu xalq cəbhəsinin iclası deyil, Mərkəzi Seçki Komissiyasının iclasıdır. Mərkəzi Seçki Komissiyasının sədri də şikayətçilərə xəbərdarlıq edərək onlara söz verilmədən müzakirəyə qoşulmamasını tələb edib. Qeyd edək ki, daha sonra şikayətçi ilə mübahisə yaranıb. Və Mərkəzi Seçki Komissiyasının sədri Fikrət Cəfərlinin iclas zalından çıxarılmasına göstəriş verib. Bugün səhər saatlarında Sədərək Ticarət Mərkəzində yanğın baş verib. Mağaza sahibləri yanğın səbəbi kimi elektrik naqillərində qısa qapanmanın olduğunu güman edirlər. Hazırda araşdırma aparılır. Bugün səhər saatlarında Sədərək Ticarət Mərkəzində yanğın baş verib. Bir saata dək davam edən yanğını Bakı vaxtı ilə saat 9:05-də söndürmək mümkün olub. Yanğın ticarət mərkəzinin geyim mağazaları olan 8-ci sırasında baş verib. 60 ədək mağaza yanıb. Mağaza sahibləri yanğına səbəb kimi elektrik naqillərində qısa qapanmanın olduğunu güman edirlər. Dövlət yanğından mühafizə xidmətinin, mülki müdafiə qoşunlarının, xüsusi riskli xilas etmə xidmətinin müvafiq qüvvələri və aviasiya dəstəsinin 2 helikopteri hadisə yerinə cəlb olunub. 23 texnika və 125 canlı qüvvə yanğının söndürülməsinə cəlb olunub. Yanğın 900 min kvadrat metr ərazini əhatə edib. Yanğın tam söndürülüb. Yanğının səbəbi məlum deyil. Hazırda araşdırma aparılır. Yanğın zamanı 9 nəfər hadisə yerində yardım göstərilib. Xəsarət alan bir nəfər isə bir sayılı kliniki tibbi mərkəz aparılıb. Daha bir yanğın xəbəri ilə davam edirik. Nəsimi rayonu Cavadxan küçəsində çox mərtəbəli binada da yanğın hadisəsi baş verib. Fevralın 18-də Bakı şəhəri Nəsimi rayonu Cavadxan küçəsi 48A ünvanında 17 mərtəbəli yaşayış binasının
7-ci mərtəbəsində mənzildə yanğın baş verib. Dərhal əraziyə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin müvafiq qüvvələri cəlb olunub. Yanğın söndürənlərin operativ müdaxiləsi sayəsində yanğın qısa zamanda söndürülüb və geniş əraziyə yayılmasının qarşısı alınıb. Yanğın nəticəsində ümumi sahəsi 130 kvadrat metr olan 3 otaqlı mənzilin 20 kvadrat metr sahəsi olan mətbəxi yanıb. Mənzilin qalan hissəsi və qonşu mənzillər yanğınla mühafizə olunub. Bugün Prezident İlham Əliyev Bakı Nəqliyyat Agentliyinin İdarə Heyətinin sədri Vüsal Kərimlini qəbul edib. Görüş zamanı yeni yolların çəkilişindən, tıxaclardan, ictimai nəqliyyat vasitələrindən danışılıb. Bugün Prezident İlham Əliyev Bakı Nəqliyyat Agentliyinin İdarə Heyətinin sədri Vüsal Kərimlini qəbul edib. Görüş zamanı yeni yolların çəkilişindən, tıxaclardan, ictimai nəqliyyat vasitələrindən danışılıb. Əlbəttə, şəhər nəqliyyatının təkmilləşdirilməsi hər bir böyük şəhər üçün önəmli məsələdir. Son illər ərzində Bakı şəhərində görülmüş işlər kompleks xarakterlidir və bu işlər nəqliyyatla bağlı bütün sahələri əhatə edir. Çox yaxşı haldır ki, hazırda bütün nəqliyyat növləri arasında koordinasiya işləri də aparılır. Hesab edirəm ki, taksi, metro və avtobus xidmətləri növbəti mərhələdə bir-biri ilə daha da sıx əlaqədə olmalıdır. Əsas məsələ tıxacların azaldılmasıdır. Əlbəttə ki, bunun üçün təkcə yeni yolların çəkilişi, yeni qovşaqların tikintisi ilə işimiz məhdudlaşdıra bilmərik. Amma o da həqiqətdir ki, əgər son 10-12 il ərzində Bakıda böyük yol infrastrukturu layihələri icra edilməsəydi, bugün şəhər nəqliyyatı tıxacdan tərpənə bilməzdi. Bu həqiqətdir. Sadəcə 10 il bundan əvvəl mövcud olan mənzərəyə qayıtmaq lazımdır ki, bunun hər kəs görsün və bilsin. Bununla bərabər daha vacib məsələ təhlükəsizlikdir. Sürücülərin hazırlanmasıdır, onların tibbi müayinəsi və iş qrafikidir. Mən bu yaxınlarda bildirdim ki, heç kim gündə 8 saatdan artıq işləməməlidir. Əgər kimsə işçiləri qanunsuz işlədirsə, istismar edirsə, cəzasını alacaq. Əlbəttə, əminəm ki, Bakı Nəqliyyat Agentliyində çalışan sürücülər bu meyarlara riayət edirlər. İnsanların rahatlığı da vacib məsələdir. İnsanlar müasir avtobuslarda özlərini çox rahat hiss edirlər. Prinsip etibarilə elə bir avtobus xidməti olmalıdır ki, hətta şəxsi nəqliyyat vasitəsi olan insanlar da şəhər nəqliyyatı ilə hərəkət etməyə üstünlük versinlər. Hesab edirəm ki, biz bu hədəfə yaxınlaşırıq. Əlbəttə, növbəti illərdə avtobus parkının təzələnməsi istiqamətində əlavə tədbirlər görüləcək və eyni zamanda şadam ki, hazırda ölkəmizə gətirilən yeni avtobuslar ekoloji cəhətdən çox təmizdir. Çünki sirr deyil ki, havanın ən çox çirkləndirən nəqliyyat vasitələridir. Sənaye müəssisələri ticarət obyektləri deyil. Bunun statistikası var, nəqliyyat vasitələridir. Ona görə həm 2 ildən sonra Azərbaycanda istehsal olunacaq Euro 5 markalı benzinin bazara daxil olması bu sayədə çox böyük irəliləyişə səbəb olacaq. Eyni zamanda sıxılmış qazla və elektrik enerjisi ilə işləyən avtobusların ölkəmizə gətirilməsi bunun üçün müvafiq infrastrukturun yaradılması zəruridir. Ona görə bu istiqamətdə əlavə addımlar atılmalıdır, Prezident İlham Əliyev çıxışı zamanı bildirib. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.